Savaşan əsgər, millətini sevən əsgər Qarabağ alıb, onun qorunmasında quldurlar artıq əsgərlər əzir. Vətəndaşların Qarabağa ildə yalnız bir dəfə səfər etmək qərarını verənlər qələbəmizi gözdən salır. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Turan Partiyasının başqanı Cahandar Bayoğlu deyib. Partiya başqanı bunu edənlərin Azərbaycanı əzən söz sahibi qüvvələr olduğunu bildirib. Biz Qarabağa daim getmək istəyiriksə, mütləq Bakıdakı quldurları Azərbaycandan təmizləməliyik deyə Cahandar Bayoğlu əlavə edib. Bir günlük səfərlər hər kəsin qafasını qarışdırıb. Mən əsad edirəm o üç təklifi verənlər içərisində gizli xəbis niyyətli insanlar var. Xüsusi bir texnologiyanı düşünən insanlar var. Tezliklə dövlət ona o məsələyə biraz aydınlıq gətirməlidir. Qarabağa, Ağdama gedən Şuşaya gedə bilməz, nə səfər bir dəfə olar. Bu məsələləri kim müəyyənləşdirir, hansı qərar verir, kim verir? Hansı məntiqlə? Yox, özü o qərar verən kimdir, hansı qərarına yazılır, baş nazir verir, kim verir, harda yazılır, kim onu deyib, belə qərar varmı, bunu hansısa oyunbazmı qurub, bu aydınlaşmalıdır, təbii ki, ciddi narazılıqdır. Bu daxili auditoriyada gərginlik yaratmağı hesab edirəm, hesablanır. Xüsusilə, bu xüsusi texnologiyadır. Azərbaycan xalqı içərisində dövlətə qarşı narazılıq elementlərinin qaldırılmasını bir komponentidir. Bu məsələ o hökmən dövlət ona əl qoymalıdır. Və eyni zamanda təbii ki, biz Qarabağa niyə gedə bilmirik ki, kütləvi ya da kütsüz edə bilmirik. Milyardlar... Onsuz da xalqın, Qarabağ, əhalinin köməyi olmadan orada quruculuq şəhər mümkün deyil. Çox böyük pullardır. Qarabağ, bilirsiniz ki, 30 il işğalda olma dövründə Qarabağı bəhanə edib Azərbaycanın milyardlarını dağıdanlar, Rus başlar, Fars başlar, Erməni başlar olub, doğru mu? Bu adamlar da Qarabağdan təhdid kimi dövlətə qarşı istifadə edərək mövqələrini gücləndirib o cinayətə əl atdılar. Hökmən onların hamısı bu gün Azərbaycan nazir, deputat, nə bilim ayrı-ayrı dövlət qurumlarını təmsil edirlərsə, eyni zamanda da hələ də onlar Qarabağın qanlı cinayətləri üzərində özlərinə böyük bir imperiyalar qurublarsa, təbii ki, biz Qarabağa getməkdə əziyyət çəkərik. Savaşan əsgər, millətini sevən əsgər Qarabağ alıb, onun qorunmasında quldurlar artıq əsgərlər əzir. O qələbəmizi gözdən salır. Çünki artıq imkanlar və rıçaqlar onların əlindədir. Bu quldurlar ermənilərlə iş birliyindədir. Ruslarla, Fətullahla, Farslarla iş birliyindədir. Bunlar Azərbaycanın əzən qüvvələrdir ki, bugün söz sahibləridir. Biz Qarabağa daim getmək istəyiriksə, biz Qarabağa getmək uğrunda mübarizə aparırıqsa, hökmən Bakıdakı bu quldurlardan Azərbaycanı təmizləməliyik. Bu quldurlar nə qədər ki, Azərbaycanda söz sahibidirlər, onlar ermənilərin sifarişini yerinə yetirəcək, Rusun sifarişi yerinə yetirəcək, Fətullahın sifarişini yerinə yetirəcək, Tehranın sifarişini yerinə yetirəcək. Biz də bunlara qarşı dirənməliyik. Bugün hərbi cinayətlərin üstü açılmır, iqtisadi cinayətlərin üstü açılmır, dövlətin qurum və quruluşları üzərində Azərbaycanın darmadağın eləyən qüvvələrin hamısı kefçindədir, onların cinayətləri açılmır və xalq da bunlardan əziyyət çəkir. Təbii ki, o qüdrət, o milyardlar doların əlində cəmlədiyinə görə Qarabağda da quruculuq işlərinin gerçəkləşməsi çətinləşir. Məsələləri kompleks yanaşmaq lazımdır. Yoxsa ama əslində qalanda bugün Qarabağa bizi qoymayanlar, Qarabağa turist səfərlərini təşkil elətdirənlərdir. Xalqa da əyağa qaldırmaq istəyənlərdir. Həm imkan vermir, həm də sual edir ki, niyə getmirsən? Bax, İlham Əliyevdir, qoymur. Ay, filan kəsdir. Hədəf dövlətin özünü göstərirlər. Niyə? Oranı Tokayev kimi, Nazarbayev siyasətini həyata keçirib, tamamilə Rusun bir kuklasına buranı çevirib, sabah da desinlər, daha nəyə, Qarabağı da ermənilərə verməlidir.